Salam aleykum dostum aziz. Xoşam adet bak kanalıma. Umidvarım hər yakışımı sarbalandı xona obudin. İmruza videoda sarmıknim. Mənim xəl paplinako. Qaroxud. Acayip xışır oakan. Razmeri şun ayçilişaş sarmışam. Ayçilişaş çilhaş sarmışam. Top pancav haş da. Pancav haş da pancav şaş mera. Hesabı beki çıxalaki medunin da o meduriyan. Datana anam xil mesta babinin. Peşoşunam xil vay duran, tıqma duran, bari odamaki gudakoy mayda duran. Çıxalak edilsin, bu qribon çayak duran. Bari toyusun, acıya pıxşılaka, narxoş onboşu hazır sesad rubl. Beni darozishon top olay. Ne material olsun, beyaz material olsun. Bana bak greponça duran. Baroy beren ve pişen bromadan da bana bak kisa duran. Miyonuş kan taranım xil tasma çadıra bugim. Və baxoyuş xıxduna metunin istifadaş barin, mexoyun istifadaş nami barin bugim. Necə də dıtara svet qaydi qaşay? Həmmə dilə adı kırta yerə kimi binin. Yo, hər dış hazır səsad rublan, ay səbəbə ki, qaroxan materialşan qan tərəb qəyəm, ay digə ştəpələ farqiyyat dura. Bu nə svetir? Dəsura çıxılə gəldin. Bədək dərəqo ayı tona bürürən ki, mə qrupa durəm, dər qrupa mən yakın libosuru məpərdəyəm, bəd dər Dika saytomu. Acı paplinakı xışruan. Anayı dekırda eləmə binin. Peşoşon zamok duran. Yamam xəbəkəm minoşon ban duran. Yoran arxoşon boşu hazır rubul. Narxı yox, azor rublandıqları. Dıta nomeri telefonu daru ekran çıxala kimi binin. Yakım giş WhatsApp-ı. Hama vaxt xadım cavab metim. Dadiyem giş raboçiye maqsad dar bozor cavab metiyan. Qasona ki, mexuan ki pa video vizov zanım zanam bu binan. Danım diyem gi nomer zanım ezanin. Vaxtı xoli gişon maqsad dar SMS otun cavab metiyan. Bəd aynəyi paplinəkum trikotajı olardı ki, razmirəşon ay pancı to şasta mərəvən. Razmir da razmir mərəvən, yorə boşan narxoşon hazırı 400 rubl. Fəqat bəri patbiçikom atak bozorda digən narx məfruşan. Ay kanali məki birin narxış kantar skitkada hastayı bəgi, arzol məkinən. Yen çıxıq şurakan ya. Razmer da razmer meyran, na da o meyduruyan bəgəm, anna içi. Acib xşurakan. Na. Yan quşa kisə duran. Yan quşa kisə duran. Ayam xeyli rasvetkoş pisyore, şumu faqat rasvetkoşa vibar qarda.
Numero ile gittiğin daru ekran, WhatsApp, Imo. Zahın mezanın, ama kadınmış ki makul ayıtın, screenshot mekinin, röy mekinin. Kadın mekin nazdiki bozulay. Çıxala kemi dönen mu toçka giriftegim. Parayçı aynı zaman mat toçkara pavilyon şabuftan ametonum. Ay sebebi ki borum behat kamay. Rozu nazik inşallah borum okibiye. Ba pavilyona megem ki kadın pavilyonay. Atak zang bzanen megem de kadın pavilyon mu saldo bekleyim. Nem xedisun aziz. Ne bu rasvet koyu ki tamamen ki namon diyan şu. Sun aziz da amica qaytun xayrı xışmekunum. Boqi hamatun dar panohi Allah boşin. To videoyu öyanda sarbalandı xona obod boşin. Hayatun abrorin pat pisatsara. Videora da herkes pat ilica kardana. Baroki videoyu Now dar peş meşe inşallah kuşuş mekanı ki tez video pardon. Ayo tona burayın WhatsApp durayın da WhatsApp grupa durayın. Bu kıyamatın darpanı yolu kuşayın.